Məlum olduğu kimi, bugündən Azərbaycanda 74-cü Bakı Beynəlxalq Astronavtika Kongresi start götürüb. Kongresin açılış mərasimində Prezident İlham Əliyev iştirak edib. Tədbirdə iştirak edənlər arasında Prezidentin oğlu Heydər Əliyev və xanımı da var. Qeyd edək ki, ötən ilin noyabrında ailə quran cütlük bundan əvvəl Şuşada keçirilən açılış mərasiminə də birlikdə qatılmışdılar.